Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Qeyd edə bilərəm ki, bu günlərdə Azərbaycan və Türkiyə prezidentləri səviyyəsində işğaldan azad edilmiş Azərbaycan ərazilərini yenidən qurma və restorasiya işlərinin necə planlaşdırılması haqqında müzakirələr gedir. Bunu reporta müsahibəsində Türkiyə Respublikasının Mədəniyyət və Turizm Naziri Mehmet Nuri Ersoy bildirib. Onun sözlərinə görə Ermənistan uzun illər ərzində işğal altında saxladığı Azərbaycan torpaqlarında mədəni irsə qəsd edib. Bu torpaqlarda infrastruktur və yenidən qurma işləri ilə yanaşı mədəni tarixi əhəmiyyətə malik abidələrin, arxeoloji yerlərin restorasiyası da ön plandadır.